Salam aleykum. Hardayam? Qovdayam. Bir dənə Bərəkət marketə yaxın ev çıxıb. Qov inşaat, Bərəkət market, həyətə bağ. 4 sotun içində bir dənə qəşəb bağ ev çəkmək gəlmişəm. Həyət evi. Yəni, bütün ağaclardan var. Baxın, qəşəng ağaclar əkib, güllər əkib. Baxın, burada da Yapon əzgindən belə bütün ağaclar var. Həqiqətən ev çox gözəldir. Qiyməti də normal qiymətdir. Yəni, baxın, həyət genişdir. Varatası var. Çöldə də hamam sanuzeli var, evin içində də var, əldamı da var, iç də var. Qaz, işıq, su, burada hər şey var. Qiyməti də çox gözəl. Bu qabağı naves kimi çıxardıb. Evin üstü paketdir, terpitsadır. Yəni şəxsi özünə tikildiyi evdə qiyməti də münasibdir. Plus da ki, qupçaldı. Qupçaldı. Yəni baxın burdan da evin bör başına, yəni gəlin baxın bir dənə fırlanmaq olur. Evi fırlana bilirsən də arxa tərəfdən də yer saxlayıb o bördən. Yəni o kişi fırlanmaq olur. Bu evlərdə böyük bir şeydir. Evin proyekti də qəşəngdir, koridor sistemlidir. Baxın, qabağı balkon kimi artırıb. Qəşəng düzəldib buranı. Oturub yaydı yeməyimi. Gözəldir. Baxın, qapısı elə bilmək ki, şəxsi evin böyük qapısı. Sağda bir dənə mətbəxtimizdir. Mətbəx də qəşəng mebel yığılıb. Mətbəx mebeli evin içərisində qalacaq. Baxın, qəşəng düzəldilib. Normal ölçüləri var. Buradan gəldi, bir dənə də burada yataq otağımızdır. Bunun ölçüləri çox yaxşıdır. Pəncərənin hamısının qabağına gün işığı düşür. Yəni, zabor kəsmirdi araların. Hamısının qabağı boşdur. Yəni, ara məsafələri gözlənilib. Ümumilikdə 4 otaqlıdır, tam təmirdir. Yəni, yaşanmış evdir. Bura hamam sanuzeldir. Bunun da ölçüləri yaxşıdır. Aksesuarlar qoyulub. Tam hazır. Yaşa. Buradan da gəldi. Burada da bir dənə otaq var. Nəsə bağlıdır bu otaq. Yəni gələndə baxarsa otaq ölçüsü boydadır. Orada da bir dənə otaqdır. Bir dənə burada qəşəng böyük zalı var. Həqiqətən ölçüsü çox yaxşıdır. Baxın. Təmiri də özüdür, qəşəng təmir deyilir. Ümumilikdə 4 sotda yerləşir. Qiyməti 73 minə deyilir. Real alacaq evin üstündə danışıq yeri olacaq. Yəni, buradan da baxın, evin ara kəsmələrinə qədər, yəni ara kəsmə hər yerdə görmüşsünüz ki, təkdaş olurdu. Yəni, bunun ara kəsmələrinə qədər qoşadaşdır. Bir dən qabağı sonradan artırdılar, oran bir dənə təkdaşdır. Yəni, qalan ara kəsmək, ikinci mərtəbəni tikmək üçün nəzərdə tutdular üçün, baxın, ara kəsməyə qədər qoşadaş tikilib. Yəni, bu dəqiqə heç bir evdə, yəni demək olar ki, yoxdur da elə bir şeylə. Əlaqə saxlayın yoluna qoyaq, qiymətinə görə gözəl variantdır. Yola dayanacağı da yaxın məsafədə, əsas odur, sənədlərdə qaydasındadır. Sağ olun.